Bərdə İmamzadəsi bu adda Azərbaycanda iki tarixi tikilidən biridir və bugün ölkə əhəmiyyətli abidə kimi qorunur. 1322-ci ildə türbə kimi tikilən dini kompleks şərq memarlığını özündə yaşadan incilərdəndir. Onu əksər hallarda Buxaradakı məşhur Çar Minar abidəsinə oxşadırlar. Bərdə İmamzadəsində 6-cı imam Cəfər Sadiq Əleyhissalamın nəvəsi İsmail dəfn olunub. İsmail 8-9-cu əsrlərdə Azərbaycan torpağına sığınır. Abbasilər xəlifələrinin, yəni təqiblərindən hicrət edib Bərdə torpağında yaşayır və bu məkan xalqımız tərəfindən qorunub saxlanılır. 12-ci əsrdə dövrünün məşhur tacirlərindən olan İbrahim adlı şəxs İsmailın məzarı üzərində çay daşlarından günbəzli ziyarətgah tikdirir. 1868-ci ildə isə İmamzadə türbəsinin 4 minarəsi memar Kərbəlayı Səfixan Qarabağı tərəfindən bərpa olunur. Kompleksin arxa hissəsində belə bir məzar var və bu məzar Pənah xanın nəslindən olan Bəyim xanıma aiddir. İmamzadənin ərazisində həmçinin Qarabağ xanlarının, Bəyzadə və Övliyaların çoxlu nümayəndəsi, Bərdənin bir sıra nüfuzlu şəxsləri dəfn edilib. Tarixin nişanəsi olan bu məzarları Sovet dövründə dəfələrlə dağıtmağa çalışıblar, amma bundan ayrıla bilməyiblər. Dini abidələrdə tarixin izləri proqramı çərçivəsində Bərdə İmamzadəsi abadlaşdırılan zaman kompleksin ərazisindəki məzarlarda diqqətdə saxlanılıb. İmamzadə kompleksinin yaxınlığındakı bu türbə Bəhmən Mirzəyə məxsusdur və 1880-ci ildə dünyasını dəyişən Bəhmən Mirzə Qacarlar nəslindən də dövrünün tanınmış tarixçilərindən olub. Azərbaycan mədəniyyətinin tarixinin inkişafında Bəhmən Mirzənin xüsusi xidmətləri olub. O, Bərdəyə köçən zaman özü ilə 95 dəvə yüklü kitab gətirib. Elm adamı kimi bölgədə böyük nüfuza sahib olub. Deyilənə görə, Bərdə ərazisindəki Böyük Qacar və Bala Qacar kəndləri Bəhmən Mirzənin nəsil və törəmələridir. Günel Habilqızı, Elmin İspəndiyarov, Məzahir Mahmudov, AzTV Xəbər.